Bu dəfəki ev siyasından siyasi məhbusların düşüb-düşməyəcəyi ictimaiyyətin maraq dairəsindədir. Ev komissiyasının üzvləri müəyyən dövrlərdə mediaya verdiyi açıqlamada siyasi məhbusların ev siyasında adlarının olduğunu vurğulayıblar. Ancaq digər bir məsələ Qərbin siyasi məhbuslarla bağlı Azərbaycan hökumətinə verdiyi təkliflərin hələ də həyata keçirilməməsi aktual olaraq qalır. Bəs bu dəfə də əfv sərəncamına siyasi məhbuslar düşməsə, Azərbaycanı nə gözləyə bilər? Azərbaycana sanksiyalar tətbiq oluna bilərmi? Əfv komissiyasının üzvü Əli Məmməd Nuriyev mövzu ilə bağlı Kanal 13-ə münasibət bildirib. Bilirsiniz ki, əfv sərəncamı bu ilin may ayında verilmişdi və əmin əfv sərəncamına görə ölkə başçısı tərəfindən imzalanmış əfv sərəncamı 634 nəfər cəzadan azad edilmişdi. Onların 611-i azaldan məhrum etmə cəzasının qalan hissəsindən azad edilmişdi. Digərləri isə müxtəlif digər cəzalardan, azaldan məhrum etmə ilə əlaqədar olmayan cəzalardan, cərimədən azad edilmişdi. Bu əfv sərəncamları tarixində ən miqyaslı bir əfv sərəncamı idi. İndiyə qədər 64 əfv sərəncamı olmuşdur Azərbaycan müstəqil gəldi edilənlə. Dikdən sonra bu əfv sərəncamı sərəncamlar içərisində ən geniş miqyaslı bir əfv sərəncamı olmuşdur. Bunun geniş miqyaslı olmasının əsas səbəblərindən biri də ondan ibarətdir ki, bu Cümhuriyyətimizin 100 illiyi münasibəti ilə də verilmişdir. Və Azərbaycanda mütəmadi olaraq əfv sərəncamları imzalanır. Amma əfv sərəncamının imzalanması bir məcburi bir hal deyildir və bunun üçün konkret qanunvericilikdə müddəa nəzərdə tutulmamışdır. Əfv hüququ prezidentin müstəsna konstitusion səlahiyyətlərinə aid olan bir hüquqdur və prezident lazım bildiyi anlarda bu əfv sərəncamını verə bilər. Amma bu bir vəzifə deyildir və eyni zamanda konkret olaraq bu institutun tətbiqi ilə bağlı da müddətlər müəyyənləşdirilməmişdir tutaq ki, ildə bir dəfən olsun, iki dəfən olsun, ola bilsin ki, ildə bir neçə dəfə də ola bilər, ola bilsin bir neçə ildən bir də ola bilər. Amma əsas məsələ ondan ibarətdir ki, dövlət həm də əfv hüququnun tətbiqi ilə bağlı bağışlamağı da bacarır və eyni zamanda mükafatlandırmağı da dövlətin əsas hüquqlarından biridir. Yəni, dövlət həm bağışlayan olmalıdır, həm də mükafatlandıran olmalıdır. Ona görə burada bu dövlətin təbiətindən irəli gələn bir məsələdir və təsadüfi deyil ki, dünyanın əksər ölkələrdə əfv hüququ vardır. Doğrudur, bəzi ölkələrdə əfv hüququnu o qədər də yumuşaq desək, yumuşaq yanaşmırlar və bəzi ölkələrdə əfv hüququ ümumiyyətlə yoxdur. Amma dünyanın əksər demokratik ölkələrində belə bir hüquq ölkə başçısına verilir. Hətta bəzi ölkələrdə regionların rəhbərlərinə də, vilayət rəhbərlərinə də belə bir hüquq verilir. Məsələn, Amerika Birləşmiş Ştatlarında ştatların da qubernatorlarının belə bir hüququ vardır. Ştat çərçivəsində əfv etmək hüququ. O ki, qaldı qarşıdakı ilin sonunda, yəni 2018-ci ilin sonunda əfv sərəncamının olub-olmaması məsələsi. Əlbəttə ki, ötən illərin təcrübəsinə baxsaq görərik ki, əksər illərdə dekabrın sonunda Dünya Azərbaycan Həmrəyliyi günü yeni il münasibətində əfv sərəncamları imzalanmışdır. Amma son iki ildə biz bir qayda olaraq əfv sərəncamlarını Novruz bayramı ərəfəsində, bahar bayramı ərəfəsində biz Azərbaycan milli bayramı olan Novruz bayramı ərəfəsində imzaladığını görürük. Ona görə mən doğrusu bir qədər tərəddüd edirəm ilin sonunda əfv sərəncamının olması ilə bağlı qəti bir fikir söyləmək. Çünki birincisi bu, yenə deyirəm ki, qeyd etdim ki, prezidentin konstitusion səlahiyyətlərinə aiddir. İkincisi, bu il ərzində artıq əfv sərəncamı olmuşdur, geniş miqyaslı əfv sərəncamı. Ona görə bütün bunların fonunda yeni bir əfv sərəncamının imzalanmasının, belə deyək, imzalanması düşünmürəm. Amma hər halda biz onu istisna etmirik. Amma yenə bu məsələni cənab prezidentin səlahiyyətində olduğu üçün prezidentimiz tərəfindən müəyyənləşdiriləcəkdir. Verilib-verilməməsi ilə bağlı məsələ. Amma əfv komissiyası, eyni zamanda əfv komissiyasının katibliyi, həm də prezident administrasiyasının
hüquq mühafizə orqanları iş və təhlükəsizlik şöbəsinin əf sektoru mütəmadi olaraq bu istiqamətdə fəaliyyətini davam etdirib, daxil olan ərizələr çeşidləyir, emalını aparır, müvafiq sorğular verir. Eyni zamanda əf komissiyasının üzvü kimi bizə də ərizələr daxil olmaqdadır. Biz də o ərizələri qanunvericiliyə nəzərdə tutulmuş qaydada əf məsələləri üzrə komissiyanın katibliyinə və əf sektoruna yönəldirik. Əgər yenə cənab prezident lazım bilərsə, heç şübhəsiz ki, ilin sonunda əf sərəncamı ola bilər. Amma mən bunun olmasını, imkanlarını o qədər də böyük qiymətləndirmirəm. Çünki bayaq söylədiyim kimi nəzərə alsaq ki, artıq bu il ərzində əf sərəncamı imzalanmışdır və ilin ortasında. Eyni zamanda Azərbaycanda cinayət qanunvericiliyinə əhəmiyyətli dəyişikliklər baş verdi. Bu əhəmiyyətli dəyişikliklər nəticəsində Cinayət Məcəlləsinin 300 maddəsində dəyişiklik oldu. Bunun nəticəsində də 2500-dən artıq şəxs bilavasitə azadlıqdan məhrum etmə cəzasını azad edildi təxminən. Qalan hissə, cəzanın qalan hissəsində tənzimləmə funksiyasına. Bütövlükdə isə bu qanunverici dəyişikliklər nəticəsində həmin qanun tətbiqi 10.000 nəfərə qədər məhkəmə şamil edildi bütövlükdə. Amma bu söhbət gedir cəzanın müddətinin azaldılmasından, digərləri ilə əvəz edilməsindən, yəni bütövlükdə bu o qaydada qiymətləndirilməməlidir ki, 10.000 nəfər azad edildi. Yox. Cəmi 2500-ə qədər bu cinayət qanunvericiliyində dəyişikliklər nəticəsində təxminən 2500 qədər şəxs və cəzanın qalan hissəsindən azad edildi və ya dəyişdirildi cəzası. O baxımdan. Digər tərəfdən isə həm də eyni zamanda Ədliyyə Nazirliyi yanında cəzadan vaxtından əvvəl şərti azad etmə institutu tətbiqi ilə bağlı komissiya yaradılmışdı. Həmin komissiya mütəmadi olaraq cəza çəkmə məsələlərində görüşlər keçirdir və qanunvericiliyə nəzərdə tutulmuş müddətlər uyğun olaraq əgər hər şəxslər müraciət edirsə, onlar vaxtından əvvəl şərti və ya cəzanın digər növü ilə dəyişdirilməsi ilə bağlı, onlarla bağlı bunu qiymətləndirir. Bu qiymətləndirmədə həm məhkumların özləri ilə birbaşa müzakirə aparır, həm onların valideynləri iştirak edir, həm də qeyri-hökumət təşkilatları və Bənisər Xidmətinin, Ədliyyə Nazirinin müvafiq strukturları da nümayəndələri iştirak edir. Nəticədə rəylər hazırlanır, yeri gəlmişən qeyd etməli ki, son 4 ildə bu institut fəaliyyət göstərir ki, bu komissiyanın fəaliyyəti nəticəsində də 7000-dən artıq şəxsin müraciətlərinə baxılmışdır və onların böyük əksəriyyəti müraciətləri müsbət rəy verilmişdir və məhkəmələr tərəfindən də onlara daxil olan rəylər əsasında 98-99% şəxslər cəzadan vaxtından əvvəl şərti azad edilmiş və yaxud da ki, həmin cəzanın növü dəyişdirilmişdir. Yəni, bu da geniş miqyaslı bir aqlardır ki, cəzanın humanitarləşdirilməsi istiqamətində addımlar atılır. Bu da hesab edirəm ki, bütün bu addımlar şübhəsiz ki, şəxslərin daha tez azadlığa qovuşmasına gətiribsə, onlara yeni şanslar verir, onların cəmiyyətdən həyatına inteqrasiya olunmasına yeni imkanlar yaradır və bütün bunlar fonunda əlbəttə ki, ilin sonunda əf sərəncamının olması ehtimalı o qədər də böyük sayılmır.